Emektar artist İlza Seyitcan, Tolik'le samimi verilişinde konak olup, Bigaz haber verir ki, müğenni programda birçok maraqlı məqamlara toxunub. Belə ki, İlza Seyitcan bildirib ki, indiki bəzi müğənnilər sənət göstərmək istəmirlər. Verilişlərin birində eşitdim ki, Manaf Ağayev deyir, bizə çörək lazımdır, əsər yox. Bu söz mənə çox təsir etdi. Ümumiyyətlə, indi bir çox musiqicilərin ağzına düşüb. Nəsə deyəndə deyirlər, çörək var orada. Bunu deməklə, həmin musiqiçilər sənətlərini kiçildirlər. Ona görə bir dəfə Manafı çağırdım ki, gəl sənə musiqi verim, onu ifa et. Sənət nümayiş etdir. Əslində Manaf onu oxuyacaq müğənnidir. Yəni bunu bacarar. Amma istəmədi. Təklif etdim ki, gəlin tərzimizi dəyişək. Getsən Manaf Ağayevin evinə, bəlkə elə həyətinə qoyduğu zibil qabı gümüşdəndir. Əgər Manaf və keyfiyyətin nə demək olduğunu bilmirsə, niyə zibil qabın gümüş işlədir? Niyə istəyirik ən yaxşı villa, ən bahalı brilliant bizdə olsun? Eləcə də bu bahalı sənət Azərbaycanındır. Onu qorumalıyıq.